Salam değerli futbol severler, değerli Qarabağ severler, ekrana yaxın oturun. Qarabağın baş məşqçi Qurban Qurbanovdan transfer müjdəsi, eyni zamanda Qarabağın bu mövsüm kazandığı dodaq uçurdacaq qədər çox olan vəsait və bu vəsaiti transferə yatırsalar Qarabağ komandası nələr əldə edə bilər? Bax, bu barədə sizlərə məlumat verəcəyik. Videonu bəyənin və şərhlər bölümündə fikirlərinizi yazın. Kanala abunə deyilsiniz, abunə olub bildirişlər açıqsın ki, bütün bu xəbərlərdən xəbəriniz olsun və sizlərdən xüsusi bir xahişim var. Dəyərli dostlar, ekranda gördüyünüz, bax, bu fotoya diqqətlə nəzər yetirin. Burada 4 məktəbli övladı olan atanın çox çarəsiz bir vəziyyətdə olduğunu görürük. Dəyərli dostlar, ona görə də gəlin birlikdə dəstək olaq bu ailəyə. 4 uşağın sevinməsi üçün, atalarının sağalması üçün əlimizdən gələni əsirgəməyək. Bu qardaşımızın müalicəsi var, sadəcə vəsait lazımdır müalicəsini həyata keçirmək üçün. Bank hesabını görürsünüz, Mikhailov Cavad İmanxanoğlunun adına olan, öz adına olan bank hesabıdır. Kimin nəyə imkanı çatır? 1 manat, 3 manat, 5 manat, 100 manat, 50 manat kimin nəyə imkanı çatır? Deməyin ki, bu azdır, deməyin ki, bu çoxdur. Kimin nəyə imkanı çatır? Dəyərli dostlar, elə mümkün qədər tez bu qardaşımıza dəstək olaq və dəstək olanlardan rica edirəm ki, çekləri skrin etsinlər ya fotolarını çəksinlər, mənə WhatsApp-da göndərsinlər və mən buradan sizlərə təşəkkür edəcəm. Bu dünəndən artıq paylaşıram bu qardaşımızı. İnşallah dəstək olan dostlarımızın adlarını açıqlamaq istəyirəm. Niyazi qardaşımız Nihat, Vüsal, Elçin, Natiq, Bağırov Elşən, Şahmar, Fuad, Ceyhun, Sənani Qurbanlı və anonim olmasını rica edən bir qardaş bacı da dəstək olublar. Minnətdaram hər birinizə. Əgər kimlərinsə adını unutdumsa, üzrlə hesab edirsiniz, növbəti verilişlərdə yenidən səsləndirəcəm bu adları. Sizlər də bu adlara qoşulun, bu mərhəmətli ürəyi olan insanlara qoşulun, bu qardaşımıza dəstək olaq, gəlin bunu bu bəladan xilas edək. Bu mənim sizdən, hər bir izləyicindən ricamdır, dəyərli dostlar. Növbəti verilişdə yenə də dəstək olan insanların adlarını səsləndirəcəm. Bunun səbəbi, yenə də deyirəm, reklam deyil, sadəcə mərhəmətli insanları nümunə göstərmək üçün adlarını səsləndirirəm. Təbii ki, adlarını çəkməklə kimsə nə varlanır, nə də kasıblanır. Sadəcə cəmiyyətə nümunə kimi göstərmək üçün bu adları səsləndirirəm. Dəyərli dostlar, indi isə mən xəbərlərə keçirəm. Sizlər dəstəyinizi ümid edirəm ki, əskik etməyəcəksiniz. Sadəcə dinləyib, baxıb keçməyin. Xahiş edirəm, sizə dəstək olun. Dəyərli dostlar, Azərbaycan Premier Liqasında 3 oyun artıq geridə qaldı 3-cü dövrənin ilk turunda. Dünən bildiyiniz kimi Gəncə komandası Kəpəz Qəbələ komandasını qonaq etdi və 2-2-lik bərabərlik qeydə alındı. Bugün isə daha 2 qarşılaşma bol-bollu keçdi. Belə ki, Qarabağ komandası səfərdə 3-2 hesabı ilə Turan Tovuzu məğlub etdi. Zirə komandası Sumqayıtı 3-1 hesabı ilə məğlub etdi. Sabah isə daha 2 qarşılaşma keçiriləcək ki, burada xüsusi diqqətimi çəkən qarşılaşma, dəyərli dostlar, Sabah və Nefsi komandasının qarşılaşmasıdır ki, 3-cü dövrənin ilk turunu məncə mərkəz qarşılaşmasıdır. Bunu sizlər üçün canlı yayında şərh edəcəyik. Bundan əlavə Sabah Şamaxı komandalarında qarşılaşmaları var. Bu maç barəsində də sizlərə məlumatlar verəcəyik. Bugün keçirilən Turan Tovuz Qarabağ maçından sonra baş məşqçi Qurban Qurbanov bəzi açıqlamalar verib. Xüsusilə Şahrüddin Məhəmmədəliyevin zədələnməsindən sonra Qurban Qurbanov qapı xətti üçün xüsusi axtarışlı olduqlarını bildirib. Həmçinin o qeyd edib ki, Rusiyalı deməli qapıcı Andrey Luniyevi Almaniyanın Bayer Leverkusen komandasından icarəyə götürmək və yaxud transfer etmək niyyətində olduqlarını Qurban Qurbanov özü şəxsən təsdiqləyib. Təklif göndərilib, danışıqlar gedir, hələ ki dəqiq bir şey yoxdur, amma bu o deməkdir ki, yəqin ki, alınacaq bu məsələ. Çox güman ki, bu kimi görünür, alınacaq kimi görünür. Yəqin ki, Rusiyalı qapçı da Bayer Leverkusen-də ehtiyatda oturmaqdansa Qurban Qurbanovun ixtiyarında olmağa tərcih edər deyə düşünürəm. Çünki əslində əsas komandada yer almışdır, zədələnmədən sonra əsas komandadakı yerini itirdi və uzun müddət təbii ki, karyerasından gedir, ehtiyatda oturmağa tərcih eləməz və icarə əsasında ən azı Qarabağda çıxış edə bilər
Andrey Lunyov. Qeyd edim ki, bu qapçı Zenit komandasının heyətində çıxış edərkən 3 dəfə Zenitlə Rusiya çempionu olub və bir dəfə də Rusiya kubokunun qalibi olub. Bu məlumatı da sizin nəzərinizə çatdırım. Bəs Qarabağ komandası bu mövsüm ərzində nə qədər vəsait qazanıb? Bu barədə sizlərə məlumat vermək istəyirəm. Araşdırmalarımızdan məlum olur ki, təqribən 30 milyon manat civarında Qarabağ komandası gəlir əldə edib. Təbii ki, burada Kadi Borges'in satışından 8,5 milyon təqribən manat, yəni dollarla desək 5 milyon manat qazanıb Qarabağ komandası. Bundan əlavə Varjinin satışından 1,6 milyon avro qazanıb. Digər qalan vəsaitlər isə Qarabağ komandasının Avro kuboklarda, yəni Çempionlar Liqasının təsnifat mərhələsində, Avro Liqanın qrup mərhələsində və hələ ki konfransda maçlara davam edəcək. Bundan sonra nə qədər qazanacaqsa, onlar da bunun üzərinə gələcək. Amma indiyə qədər məlum olan 30 milyon avro, təqribən 30 milyon avro civarında, 30 milyon manat civarında Qarabağ komandası gəlir əldə edir. Burada təbii ki, yayım hüquqlarından da qazanc əldə edir Qarabağ komandası. Bunları da nəzərə almaq lazımdır. Və bu 30 milyon manatdan təqribən hesablasaq 17-18 milyon dollar eləyir və bunları transferə yatırsalar, məncə Qarabağ komandası 3-5 ən yaxşı, belə deyək, Azərbaycan futbol tarixinin ən yaxşı transferlərini gerçəkləşdirə bilər. Siz nə düşünürsünüz bu barədə? Fikirlərinizi yazın. Biz də, mən də bir Qarabağ azərkeşi kimi, hər biriniz kimi Qarabağdan yaxşı oyun gözləyirəm və yaxşı transferlər gözləyirəm. Ümid edirəm ki, rəhbərlik də bizim bu istəyimizi nəzərə alacaq və yaxşı transferlər edəcək. Siz də mənə dəstəyinizi bildirin. Əgər Qarabağın yaxşı transferlər etməsini istəyirsinizsə, videonu like edin, şərhlər bölümündə fikirlərinizi yazın, videomuz önə çıxsın və Qarabağ rəhbərliyi tərəfindən də izlənilsin. Biz güclü transferlər gözləyirik Qarabağdan. Və sonda yenə də sizlərdən xahiş edirəm bir daha, kimlər ki baxıb keçdilər, baxıb keçməyin. Allah xətrinə bu qardaşımıza dəstək olaq, 4 övladın xətrinə dəstək olaq, dəyərli dostlar. Bu bank nömrəsini görürsünüz, telefon nömrəmi də ekranda qoymuşam. Banka köçürdükdən sonra kartla köçürürsünüzsə skrin eləyin, bankdan köçürübsə çek almışsınızsa çeki fotosunu çəkin, mənə göndərin WhatsApp vasitəsilə, sizdən bunu rica edirəm. Və təşəkkür, növbəti videoda görüşmək ümidi ilə sizlərlə sağollaşıram, hələlik.